Yalandan özümü hak kazandırmaya, hərəkətin başdan ayağa səhvdir. İki tərəfli kazanmaq istəyirdin? Yox, bilirsiniz, əslində mən... Nə əslində səni? Nə əslində mən? Burada nəsə səhv başa düşürəsi bir şey var. Buna deyirlər adamdan istifadə eləmək. Adam birinci öz əməlində düz olar, sonra onun dalınca danışar. İki kişisən. Bilirsiniz, ben hemşire çalışmışam ki, ailenin problemi ailede kalsın. Sadece siz təkid elədiniz, ona göre ben size açıp danıştım. Yok, yaxşı elədiniz danıştınız, Əsmər xanım. Çünkü biz de bilməliyik, kızımız necədir, ailede özünü necə aparır. Siz özünüzü qınamayın, Əsmər xanım. Ama Səmanın elədikləri əlbəttə düz deyil, səhvdir. Hə də, insan səhv eləyə öyrənir. Səma hələ təzə gəlindi. Yavaş-yavaş hər şeyi öyrənəcək. Əsmər xanım, mən sizdən xahiş edirəm. Siz Səmanın bütün səhvlərini ona başa salın, ona deyin. Bir sözlə öyrədin onu, xahiş edirəm. Vida deyin. Arxayın olun. Mən elə onun üçün çalışıram da. Çox sağ ol. Bilirsiniz. Amma mən Səmanı qınamıram. Günah bizdədir. Qız uşaqlıqdan anasının əlinə baxa-baxa hər şeyi öyrənər. Amma yazıq qızım neynəsin? Uşaqlıqdan anasız qalıb. Ona görə də çox şey öyrənə bilməyib. Ev işlərini bacarmır. Mən kişiyəm. Mən ona heç nə öyrətməmişəm. Daha doğrusu, mən ona heç nə öyrədə bilməzdim. Həcər düz deyir. Bütün günahlar bizdədir. Səmanın günahı yoxdur. Vidadi, Həcər, mən bunları siz pis olasız deyə demədim. Sadəcə təkid elədiniz. Mən də ona görə açıqladım. Bilirsiniz, mən gəlinimdən əslə şikayət eləmirəm. Vaxt keçəcək, gəlinim yavaş-yavaş düzələcək. Əlbəttə düzələcək. Cavandır, həyatda hər şeyə öz gözü ilə baxır. Daha kənardan necə görünür, onu hiss eləmir axı. Əlbəttə ki. İndi ailə təcrübəsi artdıqca mənə elə gəlir ki, bu problemlərin hamısı həll olub gedəcək. İnşallah. Çox sağ olun. Ataş, sakit ol. Fikir vermə. Ağızlarına gələn danışarlar. Sənə bu da azdır. Nə deyirlər, sənə cəb edirlər. Deməli... Atamın belə işləri də var imiş. Düzü oğlumuza heç vaxt səndən heç də danışmamışam. Hər dəfə məni səndən soruşam da... Bilmirdim ona nə deyim. Bu ne demekti? Alo. Alo.
Alo. Yaxşısan? İndi mənə zəng edib deyir, Türkana kömək elə. Bunun danışığına bax. Nə demək istəyirsiniz? Mənim hisslərimlə oynamaq, mənə alçıq vermək sizə nə verir axı? Axmağım axı. Həkim, icazə ver Mehinə evə aparım. Söz verirəm, ona yaxşı baxacam. Evə aparsanız vəziyyəti daha da pis olacaq. Ona görə xəstəxanada qalmalıdır. Xahiş edirəm, bizi də başa düşün. Həkim, mən ona yaxşı baxacam. Buna heç bir şübhəm yoxdur. Amma xəstəxanada qalmalıdır. Şöhrət, başa düşürəm, narahatsam. Amma həkim deyənə qulaq asmaq lazımdır. O qalsın xəstəxanada. Neyniyəm? Bu həkim deyən olsun. Ana, sən də nə bir tərəfdən mənim üstümə düşmüsən? Mən iş xanım yəmi, bir tərəfdən də gələm evdə uşağa baxıram. Səma, bunlar sənə haqq qazandırmır. Planını elə qur ki, işin ailənə, ailən də işinə mani olmasın. Ana, mən nə edirəm bəsən? Elə bilirsən ki, elə eləmirəm. Mən də elə eləyirəm də. Burada nə var ki, bir-birimizi yola verə bilərik də, ayınayla. Səma, qızım, sən indi ailəlisən. Sən anasan, gəlinsən, həyat yoldaşısan. Bütün öhdəliklərini yerinə yetirməlisən. Amma sən özünü uşaq kimi aparırsan, qızım. Hə, yaxşı da, yaxşı da, eləyəcəm sən deyənləri. Səma, bax, yalandan mənə demə ki, sən deyənləri eləyəcəm. Eşidirsən? Ana, sən heç birisə mənə boyda problemlərin var, sən də bir tərəfdən mənim üstümə düşürsən. Mən nəyə qoyuram, nəyə danışıram? Axı, nədir sənin problemin, hə? Heç nə olacaq mənim problemim? Kamran qalıb ortalıqda, baxan yoxdur uşağa. Alina yaxasını çəkir bir qırağa, Əsmər xanım da xəstə də baxa bilmir. Sən Alinanı qınama. Niyə? Alinanın öz ailəsi var, öz uşaqları var. Olsun da istəsə baxa bilər, özü istəmir, qəsdən istəmir. Elə demə. Ana. Hə? Bəlkə sən baxasan Kamrana? Hə? Mən? Qızım, özün bilirsən ki, mən çox əsəbiyəm. Özü də Fuada mən güclə baxıram. Mən iki uşağa baxa bilmərəm, qızım. Elvin, sənim deyən qəşək xəbərim var. Nə xəbər? Bilsən, atamızı... Nə olub atamıza? Heç olmuyor, bir dəqiqə imkan ver, axıra qədər deyim də. Atamın dayıcan düşdüm, getdim gördüm ki, bir ailəyə yaxşılıq edir, imkansız bir ailəyə. Doğrudan, görsən mən sənə deyirdim. Mən sənə deyirdim ki, atamız pis adam deyil. Ancaq sən mənə qınıyırdın. Deyirəm, illərdir. Mən də onun haqqında yaxşı elə fikirləşməmişəm. Sən demə dəyişibmiş. Demək ki, onda da yaxşı xasiyyətlər var imiş. Gör biz kimin oluyor. Selcan, nə olub, niyə qanın qaradır? Bir söz dedi, ha? Bilirsən, mən səhv eləmişəm. Böyük bir səhv. Nə eləmişsən ki? Mən evli qadınam. Yad kişinin qoluna girib, qəzətlərdə, jurnallarda şəklim çıxdı. Sənin də günahın yoxdur. Bunu mən düşünməli idim. Günah səndə deyil. Günah onu pis mənaya yozanlardadır. Yozanlar neynəsin ki? O şəkli başqa cürə yozmaq olmazdı. Yenə ataş nəyəsə səhv başa düşüb. Sənin də, mənim də fikirlərimiz başqa cürə idi. Amma doğrudan da şəkil çox pis düşüb. Görək bunu eləməzdi. Çox pis alınıb.
Cem Orhan başıma. Kamran görə o qədər narahatam ki. Nə oldu, anan da razılaşmadı. Yox, əslində onu da qınamıram. Deyir ki, mən ki dənə uşağa necə baxacam. Düz deyir də. Fuad da bir tərəfdən çətin uşaqdır, sakit uşaq deyil ki. Heç mən də bilməm, nə eləmək olar. Sən deyir, görüm, nə eləmək istəyirsən, nəsə bir fikrim var. Deyirəm, yəni, sənin də razılığın olsaydı, bəlkə dayı tutardıq Kamranı. Dayı? Hı-hı. Yəni, hər belə yoldan keçən yox. Yəni, baxaq, etibarlı adamsa, yaxşıdırsa, yəni, uşağa baxa biləcəksə, seçim eləyək, yəni, baxsın da dayı. Nə bilim, yaxşı dayı olarsa, niyə olmasın ki? Ola bilər. Ola. Nə olub mənə? Necəsən, əzizim? Mən burada nə kəsirəm, hə? Sənə heç nə olmuyor be, mənə olub. Yəni, həkimlər mənə baxsın, çıxıb gedirik. Narahat olma. Şöhrət qabağındakı uşaq deyil. Uşaq başı da allatmırsan. Mədə üçün idi, mənə nə olub? Heç nə, evdə ayağa duranda biraz başım gücəlləndi. Götürüb gəldim sənə bura. Biraz yeməyə və fikir verdi. Yeməyi yemirsən, bax ona görə də başın gücəllənir. Ataş, nə olub sənə? Salamatçılıqdır. Ay, bala, bir təhər olduq. Bizimlə də danışmayacaqsa. Çay gətirim sənə. Yaxşı. Ataş, çox əsəbi görünürsən. Nəsə olub? Problem var nəsə? Sakitləş. Sonra danışarıq. Nə oldu? Selcan, Ataş çox əsəbidir. Nə qədər eləyirik, bizlə bir kəlmə də danışmır. Sevgi, neynirsən? Heç, oturmuşam, bekarçılıqdır. İçində bekarsan, amma beynində yox. Gördüm əlindəkini. Bəs deyirdin, o mənə lazım deyil. Ana, neyniyim? Əlimdə deyil axı. Beynimdən çıxarda bilmirəm, ürəyimdən ata bilmirəm. Mən ancaq onun haqqında fikirləşirəm. Bacarmıram da. Qızım, keçmiş həmişə keçmişdə qalır. O bir daha geri qayıtmır. Sən indi Elvini fikirləşməklə ancaq özünə əzab verirsin. Başa düşürəm. Amma bacarmıram. Bax, qızım. Öz razılığınla elçilər gəldi. Hər verildi. İndi sən artıq başqasına aidsən. Başqasına aid olduğunu bilə-bilə. Yenə Elvin haqqında fikirləşirsənsə, özünə xəyanət edirsən. Öz gələcəyinə xəyanət edirsən, qızım. Eləmə belə. Yaxşı.
Nazım! Nazım dostum bura gel. Nazım. Burada ne için? Beni burada bağlıyorlar. Bak bu kapı var ha. Onu belki ben elle gör açabilirsen. Bu açılmış. Berk! Gör yerde açar zat var belki atılır yerde açar. Yaxşı yaxşı bak. Dostum aç. Yoktu biz niye yaxın? Yoktu burada açar. Yaxşı yaxşı bak da bu taraflara bak. Yoktu. Yoktu burada. Yoktu. Yoktu. Gel bura. Kapını belki elədin. Hə, belki elədim da yenə də açılmır. İndi biz neyini yiyək? Şahin. Qarahat olmayı biz buradan çıxacaq. Mən səni yaxşı həkimlərə aparacam. Ata! Bırak qolma, hara aparırsan məni? Bırak deyirəm sənə, bırak! Ayaqda, mən özümü gürcən saxlayıram. Özümə söz vermişəm ki, sənə əl qaldırmayım, amma sən məni məcbur edirsən. Nə olub ata? Dedim görüm o, danışılanlar düzdür. O zibil sənin uşağındır! Sağ olun, sen necəsin? Sağ ol. Ne oldu, ne meseledir? Ramal, biz seninle vacib danışmalıyıq. Ne olub ki? Orxan, yaxşı elədin o kızı tez yola saldın. Biraz da qalsaydı, mən əsəbləşəcəydim. Ondan daya çıxar, o uşaq ağlasa onu döyə də bilər. Ama gördün ki, xoşumuza gəlmədi, göndərdik getdi də. Niyə narahat olursun? Elə bayaqdan kim gəlir, xoşuma gəlmir də. Ba, Əsmər xan, siz narahat olmayın. Biz kimisə sizin qədər, ən azından sizin qədər narahatıq uşağa görə. Həm də siz fikirləşdiyiniz kimi bütün dayələr hamısı pis deyil ki. Biz də tələsmərik, baxarıq hansı yaxşıdır, götür qoy eləyərik, yaxşısını seçərik də uşağa. Qızım, dayə elə dayədir də. Uşağın dayəsi anası olmalıdır. Ana, sən evdə olacaqsan da, sənin nəzarətinin altında olacaq dayədə. Çox narahat olursan, ne sən? Olaram da. Özünüz bilin. Sənə zəng vururdum bayaqdan. Cavab vermirsən. Hələ də mənə əsəbisən. Ataş, niyə cavab vermirsən? Sualıma cavab verməyəcəm. Qərarımı deyəcəm. Nə qərar? İşdən çıxacaqsan. Sənin mənə inamın azalıb. Mən sənin istədiyin kimi sənə atalıq eləməmişəm. Uşaqlar həmişə öz ataların ideal görmək istəyirlər. Amma bilmək lazımdır ki, atalar da insandır, onlar da səhv eləyə bilərlər. Mən də səhv eləmişəm, bilirəm. Sən də yaxşı bilirsən. Amma bu demək deyil ki, mən sizi istəmirəm, öz ailəmi istəmirəm. Ata, mən bilirəm ki, sənəm ki, biz istəmirsən. Əlbəttə istəmişəm. Amma bu dəqiqə istədiyim oldu ki, mən evə girəndə bütün ailəmi hamısı bir yerdə görürəm. Ramal da bizi bağışlayıb, mənə ürəklə bir ata deyəsəm. Ata, sən mənim görmək istədiyim babam oldun. Çox sağ ol. Mən də sənin görmək istədiyim adam oldum.
Hanım bayağıdan dikkat edirəm sizə. Yəni çox səliqəlisiz, qayğıkeşsiz. Yəni uşaqlardan da yəni anlayışınız var da. Ay can. Yox, Orxan, səncə xanımı məncə işə götürsə yaxşı olar. Ha. Yaxşıdır. Ay can, mamanın quzusu. İstirsiz elə sabahdan işə başlayın siz. Yaxşı. Narahat olmayın. Mən sizin uşağınıza yaxşı baxacağam. Siz məndən razı qalacaqsınız. Biz sizə inanırıq. Orxan müəllim, mən sizin verişlərinizə baxıram. Anam da, nənəm də sizi çox istəyir. Çox sağ olun, çox sağ olun. Ən pis odur ki, mən ürəyimdəkiləri öldürə bilmirəm. Hamı mən yoxmuşam kimi davranır. Amma mən bu cür bacarmıram. Mən də bacarmıram. Bacarmıram. Neçə vaxt özümü sənə biganə göstərirəm. Amma bu belə deyil, qızım. Mən səni çox istəyirəm. Sən mənim yeganə qızımsan. Ana. Ay, can. Bilirsən, bax sən öz qızınla necə dərdləşirsən sevinclə. Mən də sənlə dərdləşmək istəyirəm. Buna böyük ehtiyacım var. Qızım. Qayıt etmişsə. Qayıt. Həkim, həkim, bayaqdan səni gözləyirəm. Buyur. Ha, istəyirəm yaxşı şeylərdən fikirləşim, amma fikirləşə bilmirəm, başa düşürsən? Həkim, səndən xahiş edirəm, düzlədirəm. Mehin yaşayacaq. Hə, mənim oğlumdur. Nazim mənim oğlumdur. Mənim oğlumdur. Keçən dəfə sənədləri mən özüm dəyişmişəm. O analizləri mən özüm dəyişdim. Dedim ki, işdən çıxacaqsan. Səlim, sənin işidir. De. Anam hərimi verib. Nişana hazırlıq görür. Gəl görürüm. İşin bitir. Anam, qurban olmasa yalvarırım.